Hörmətli izləyicilərimiz, Saray qəsəbəsində yeni bir bina evi təqdim edirik. Müəllimlərin binası deyilir bura. Üzbəüz Villa Badam. Aşağı düşürsüz Duz Gölü. Burada Masazır Gölünə çıxır, Masazırın Duz Gölünə çıxır, Novxaniyə çıxır, mərkəzi yerdədir. Bu hazır olan Novostroykadadır. 11-ci mərtəbədədir. İnşallah keçəcəyik indi bina ilə tanış olmağa. Ucuz bir qiymətə satışa qoyulub, təcili satılmalı. Sürətli lifti var, yük lifti, sərnişin lifti də var. İnşallah keçirik, liftə giririk qəşəng. İndi mərtəbəsimizi qaçırıq, çıxırıq inşallah. Bağlandı, maşallah çıxırıq yuxarıya. Sürətli liftdir, bina tam hazırdır, yəni hal-hazırda binada yaşayış var, yəni 50-60%-ində yaşayış var hal-hazırda. Bu Padmayak mənzildə qeyd edirəm. Çıxdıq, qəşəng bloku var, səliqəli bloku var, baxa bilərik. Gözəl, hər bir şey hazırdır. Baxa bilərik, hər bir şey hazırdır. Yəni, hər bir şey sayğaclarına qədər qoyulur. İnşallah, Allah olan da satanı xeyir etsin. Belə gözəl bir Padmayak mənzildir, təcili satışa qoyulub, hər bir şey işləyir. Görürsünüz, lifti dadır, hər bir şey qaydasındadır. İnşallah keçirik mənzillə tanış olmağa. Görünür ki, 90 kvadrat Padmayak mənzildir. 90 girən kimi, burada bir belə otaq var, qardorob otağı. Yəni, burada paltar olacaq. Qeyd olunur. Girən kimi burada bir otaqdır. İri bir dənə qəşəng otağı var. Bura müəllimlərin binası gedir. Şkaturşi görülüb tam. Şkaturşi tam görülüb. Şpalovkaya hazırdır. Buradan yəni baxa bilərsiniz. Buradan maşallah hər yan görsənir. Villalardır maşallah hər yan. Və o tərəf Masazırın Duz Gölünə panoraması var. Bura Masazırın Duz Gölüdür. Görürsünüz havasına görə. Azərbaycanın ən gözəl yerlərindən biridir. Bakının ən gözəl yerlərindən biri Duz Gölünə panoraması var. Qəşəng bir yerdir. Həqiqi bir qəşəng bir yerdir. Buradan bax bütün manatlıq taksilər, maşınlar baba bu yoldan işləyir. Baxa bilərik. Bu yoldan işləyir. Buradan da tezə yola çıxış var. Yəni o barədə də yaxşıdır. İnşallah keçən növbəti otaqlarla tanış olmağa, almağa dəyər. Həqiqi almağa dəyər bu evi. Padmayak da olsa, şikaturu vurulub qeyd olunur. Tavan hündürlüyü də əladır. Hər bir şey qaydasındadır. Belə bir koridoru var, dəhlizi var. Qeyd edirəm, ucuz bir qiymətə bina edirik. Naqd qiymətə satılır, təcili satılır qeyd olunur. Bir dənə otaq buradadır qeyd edirəm. Bura mətbəx nəzərdə tutulub. Baxa bilərik mətbəx. Burada kanalizasiya sistemi şax da buradadır. Pəncərlərin hamısı bahalıdır. Baxa bilərik Padmayak. Şikatır olunur da, yəni şipalovka vursanız, ağardırsınız, laminatını vurursunuz, qeyd olunur. Burada balkonudur, gözəl bir balkonu var. Binaya da bir yaxında qaz veriləcək, yəni qeyd olunur. Bura Novxanı Masazır magistralıdır. O gördüyünüz yol isə tezə yoldur. Yəni baba, bu küçə ilə çıxırsan o tezə yola. O tərəf Villa Badamdır, Azərbaycanın ən bahalı evləri oradadır, Duz Gölüdür. Azərbaycanın ən bahalı brend evləridir, Duz Gölünün yanındadır. Gördüyünüz kimi normal bir yerdir, qeyd olunur. Hər tərəfi də yaşayışdır, qeyd olunur. Hər tərəfi də yaşayışdır, hamısı gözü bahalı evlərdir. Bura müəllimlərin binası gedir, havasına görə ən gözəl yerdir. Havasına görə ən gözəl yerdir, qeyd olunur. Keçirik. Qiymət də ki, belə bir çıxmasın, normal qiymətə verilir, normal qiymətə verilir, qeyd olunur. Şikatur işi tam görülür, bir dənə qalıb şifallıq qəşi. Burada, deməli, qardaş dedi ki, burada bir ayaq yolu, burada belə bir dənə ayrılıb, burada da belə bir hamam yeri ayrılıb, qeyd olunur. İndi kim istəsə buradan bir pəncərə açıb, sanzörlü bura yerləşdirər, sanzörlü bura yerləşdirər, buranı mətbəx eləyər. Onda olacaq ev, əla bir variant. Burada zalıdır, qeyd olunur. Buranı yataq otağından da çevirə bilərsiniz. Bura görürsünüz betondur. Yəni bura betondursa, bu səs keçirmir. Yəni bilənlər bilir ki, bura səs keçirmir. O da çox gözəl bir variant olur. Yəni baxa bilərsiniz, gözəl bir variantdır. Otaqlar 90 kvadrat, yəni 90 kvadrat şikaturu işi tam görülüb, yəni qeyd olunur. Baxa bilərik, yəni pəncərəsinin burada mənzərəsi əla bir variantdır. Təcili satılıb düz qiymətə real alıcılar.